Dərsimizdə verilmiş konsolterin hesablanmasını öyrənəcəyik. Dərsimizin planı ilə tanış olaq. 1. Konsolteri məntəqələrə ayıracağıq. 2. Konsolterdə edici moment və kəsici qüvvələrin analitik ifadələrini yazacağıq. 3. Konsolterdə edici moment hipnini quracağıq. 4. Konsolterdə kəsici qüvvə hipnini quracağıq. Konsolteri məntəqələrə ayıraq. Gördüyünüz kimi konsolter 2 məntəqədən ibarətdir. Məntəqə yükün dəyişməyən hissəsinə deyilir. Birinci məntəqə X1-miz 0 ilə 2 arasında dəyişir. Birinci məntəqə üçün konsolterdə əyici moment və kəsici qüvvələrin analitik ifadələrini yazaq. MX1 bərabərdir M, QX1 bərabərdir 0. Və gördüyünüz kimi, birinci məntəqədə yalnız cüt qüvvə olduğu üçün kəsici qüvvə ifadəsi 0 alınmışdır. Əyici momentin işarəsi qüvvə tiri bu formada əyərsə müsbət, qüvvə tiri bu formada əyərsə mənfi götürürük. İkinci məntəqədə konsolterdə əyici moment və kəsici qüvvələrin analitik ifadələrini yazaq. İkinci məntəqə x2, 2 ilə 4 arasında dəyişir. Mx2 əyici momentin ifadəsi mx2 bərabərdir m çıxılsın f vuraq x2 çıx 2, çıxılsın q vuraq x2 çıx 2-nin kvadratı bölü 2, kəsici qüvvə qx2 bərabərdir f, üstə gələk q vuraq x2 çıxılsın 2, x2 bərabərdir 2 olduqda əyici moment və kəsici qüvvənin ifadələrini də yerinə qoysaq, m əyici moment 2 kN, kəsici qüvvə 4 kN alınacaq. X2 4 olduqda əyici momentimiz mənfi 10 kN, kəsici qüvvəmiz 8 kN alınacaq. Və əyici momentin ifadəsində bildiyimiz kimi yayılmış yük parabolik alınır ipri və bunun üçün yayılmış yükün ortasında əyici momentin ifadəsini tapmalıyıq və X2 3 olduqda əyici momentimiz mənfi 3 kN alınır. Və konsolterdə əyici moment hipnini quraq. Birinci məntəqədə 2 kN alınmışdır sabit olaraq. İkinci məntəqədə tirin ortasında yenə 2 kN və yayılmış yükün ortasında mənfi 3 kN və sərt dayaqda mənfi 10 kN. Və mənfi epur əyici momentdə 0 xəttindən, yəni yaşıl xəttdən yuxarıda qurulur. Müsbət epür isə 0 xəttindən, yəni yaşıl xəttdən aşağıda qurulur. Kəsici qüvvə epürünü quraq və bildiyiniz kimi kəsici qüvvə epürü cüt qüvvədən 0 alınır. Birinci məntəqədə 0 alınmışdır. İkinci məntəqədə x2 2 olduqda 4 kN. X2 yəni 4 olduqda, yəni sərt dayaqda 8 kN alınmışdır.